Qarabağ separatçılarının rəhbəri Aray Karatunyan Rusiyaya 2 günlük səfər edib. O səfəri çərçivəsində Rusiya Təhlükəsizlik Qüvvələrinin nümayəndələri ilə görüşüb. Ermənistan Telegram kanallarının yaydığı məlumata görə, Moskva görüşlərinin birində Aray Karatunyan Paşinyanı ruhi xəstə adlandırıb. O qeyd edib ki, əgər Paşinyan olmasaydı, Qarabağ müharibəsi az itki ilə daha tez sona çatardı. Arayık vurgulayıb ki, müharibə zamanı o bir neçə dəfə baş nazirə tövsiyələr verərək isterikaya düşməməyi məsləhət görsə də, Paşinyan buna məhəl qoymuyor. Arayık Arutyunyan, Moskva görüşləri zamanı Ermənistanda məhkumların da çətin vəziyyətdə olduğunu və Paşinyan hakimiyyətinin onların problemlərinə qarşı biganə qaldığını dilə gətirib. Səfərinin ikinci günü Arutyunyan Rusiyada yaşayan Qarabağ ermənilərindən ibarət bir qrup biznesmen ilə görüşmək istəsə də, iş adamları onun təklifini rədd edib. Bundan sonra Arayık Arutyunyan əli ətəyindən uzun Yerevana qayıtmalı olub. Turan Ədalət, Baku TV.